olsun. İmam Rıza Aleyhisselam'dandı bu hadis. Buyurur ki: İnne racülen fi beni İsrail abedallah erbaine sene. Buyurur ki ben İsrail'den bir nefer Allah'a 40 il ibadet eledi. Summa garrabe kurbanen felem yugbelu min. Buyurur sonra bir kurban kesti, Allah kurbanını kabul elemedi. Fekale li nefsi ma utitu illa mink ve mezzembu illa lek. Deyir özü özünü danlamağa başladı, öz nefsine hitap elədi, özünə müraciət elədi. Dedi ey nefs, başıma nə gəldisə sənin ucbatından gəldi. Elədiyim günahların da hamısı səndəndir. Fəəvhəllah əzzə və cəl iləy. Allah'tan ona vəh gəldi. Vəh gəldi ola bilsin, yəni xəbəri ya Peyğəmbər vasitəsilə, hər vasitə ilə Allah ona çatdırdı bu sözü. Buyurdu ki, zəmmukə li nəfsik əfzəl min ibadətikə ərbəinə sənə. Allah ona bildirdi ki, bu bir dəqiqə, bir an ki nəfsü qınadın, özü danladın, ki hər şey sənin uzbatındandır, bu bir dəfə özü danlamağın 40 il ibadətindən üstün oldu sənin üçün. Özü danlamağın, öz səhvi etiraf eləməyin. Çox mənalı hədisdir bu, çox mənalıdır. İbadətin fəlsəfəsi, ibadətin mənası nəfsin zəifləməsidir, nəfsin vurulmasıdır. Bəzi hallarda isə ibadət bizim başımızı qatır, biz nəfsimizi unuduruq. Özündən razı halda ibadət eləməkdənsə Allah buyurur ki, o 40 il bir tərəfə, bu bir dəqiqə ki oturdun, özündən narazı oldun, özünü qınadın, bu bir an o 40 ildən daha üstündür sənin üçün. Hərdən yaxşı olar ki, insan özü ilə otursun, danışsın, özü özü ilə haqq hesab eləsin, uşaq kimi özü özünü danlasın, özünə desin ki, niyə belə elədin, niyə belə eləmədin? Özünü öz qarşısına qoyub hesabat versin, elədiyi əməllərin müqabilində danlasın. Bu danlamağın çox böyük əhəmiyyəti var insan üçün, Allahın xoşu gəlir insanın bu halından. Niyə məsələn filan adamın qəlbini sındırdın? Axı o da sənin kimi insan idi. Buradan namaz qılırsan, ibadət edirsən, oradan acı söz deyib ürək sındırırsan. Niyə görə qeybət eləyənlərə qoşuldun, qeybət elədin? Niyə görə 1 manat, 5 manat, 100 manat qazanc əldə eləmək üçün yalan söz danışdın? İnsan özü özünü otursun gərək damlasın. Hədislərdə var, mömin gecə gündüz özünü danlayar. Niyə belə elədin, niyə etmədin deyər. İnsanın ən qatı düşməni Ramazan ayının söhbətləri olur gün orta. Biz orada da qeyd edirik ki, insanın ən qatı düşməni insanın öz nəfsidir. O bir əjdaha kimidir. Yem verirsən, verirsən, hər günah o nəfsə verilən yemdir. Böyür əjdaha kimi udur insanı, məhv eləyir insanı. Ən ağır, ən qatı düşməni insanın nəfsidir. Hər gün onu vurmalısan. Bir gün ötsə ki onu vurmasan, o gün sənin ziyanına keçdi. Hər gün o nəfsi qamçılamalıdır insan. Hər gün o nəfsi vurmalıdır. Hər gün. Onun da faydasını insan özü görər. İnsan özünü görə düşmən tutsun. Öz nəfsini cəmatı yox. Bizim cəmaatla nə qədər davalarımız var, o davaları qoyaq kənara, özümüzlə davaya başlayaq. Özümüz özümüzlə davaya başlayaq. Bizim çox davalarımız, küsürlülərimiz, incililərimiz mənasız şeylərə görədir. Amma öz nəfsindən gələk düşmənçilik eləsən, Peyğəmbər buyurur ki, mən məqət nəfsəhu dunə məqtin nas, Amənəhullah min fəzəi yevmil qiyamə. Buyurur ki, kim cəmaatı düşmən tutmaq əvəzində özünü, öz nəfsini düşmən tutar, Allah qiyamətin bitablığından
cəza fəzəsindən ona aman verər. Cəzə bilirsiniz hansı hala deyirlər. Məsələn, təsəvvür eləyin bir ananın Allah göstərməsin. Gözünün qabağında məsələn uşağını maşın vurdu. Nə vəziyyətdə olur? O vəziyyətdə cəzə vəziyyəti deyirlər. Qiyamətdə insanlar təxminən belə vəziyyətdə olacaq. Qiyamətdə insanlar belə deyə, panika vəziyyətində elə bil ki olacaq. Fəryad eləyəcək, qorxacaq, o bir qorxulu bir vəziyyət olacaq. Buyurur, qiyamətin o vəziyyətindən amanda qalan insanlar kimlərdir ki, arxayın, aram, sakit oturacaqlar? O insanlar ki, cəmaatı yox, özlərini düşmən tutublar. Özləri öz nəfsi ilə mübarizə aparıblar. Nəfs çox təhlükəlidir. Ayətullah Bəhaüddini var idi, rəhmətli, deyirdi, nəfsimiz torpaq altında olan ateş kimidir, köz kimidir. Köz bəzən torpağın altında gizlənir, bilinmir, xəbər tutmuruq. Elə bir köz kimidir ki, gizlənib Allah açmır bizim bu eyblərimizi. Nə qədər çirkinliklər var nəfsimizin dərin qatlarında. Deyir, birdən Allahın imtihanı gələrsə, o od alovlanarsa, başlayar üzə çıxmağa, o zaman bütün vücudumuzu yandırar. Fəfirru iləllah, Quran buyurur, Allaha tərəf qaçın, Allaha sığının, Allaha pənah aparın. Allahdan kömək istəyək bu günlərdə xüsusən. Ki Allah nəfsimizlə mübarizədə əlimizdən tutsun, çünki tək başına bacarmarıq. Allah Quranda nicat tapmağa bir yol buyurub, qəd əfləhə mən zəkkaha, həqiqətən özünü təmizləyən nicat tapdı, ruhunu təmizləyən nicat tapdı, nəfsi təmizləmək üçün də gərək onu danlayasan, onunla mübarizə aparasan. Özünlə haqq hesab aparasan. Haçan eybivi gördünsə, insana deyirlər ki, sevinməlisən, ki bir dənə eybivi Allah sənə tanıtdırdı. Amma biz çox zaman təvazökarlıq oyunu çıxardırıq. Başqasına deyirik ki, mən günahkaram, mən günahkarı dua elə, mən beləyəm, eləyəm. Amma həmin o günahkara peşmandır biri səhvini deyə o saat mübahisəyə girir. Burada nəsə özünü göstərmək üçün təvazökarlıq oyunu oynamaq üçün çatana deyir, mən günahkarı dua elə, mən beləyəm, mən eləyəm. Amma bir səhvini, xətasını deyirsən, heç birini qəbul eləmir. İnsan öz eyblərini, nöqsanlarını qəbul eləmək şücayətində olmalıdır. Buna da şücayət və mərdlik lazımdır. Ki insan özü özü ilə hesaba taparıb öz səhvlərini bilsin. Və Ramazan ayı islah ayıdır. Günahların etiraf olunması ayıdır. İstiğfar ayıdır. Keçmişimizi təftiş eləyək. İndiyə qədər hərəmiz bir qədər ömür yolu gəlmişik. Hərənin bir yaşı var burada, maşallah, müxtəlif yaşda insanlar var. Çox yaşlılar da var, təzə həddi buluğa çatmış gənclər də var. Ramazan ayında insan keçdiyi ömür yoluna nəzər salsın, səhvlərini etiraf eləsin, təftiş eləsin. Çünki bizim gələcəyimiz bu ay müəyyən olunur, Qədir gecəsində müəyyən olunur. Bu ilin Qədir gecəsində gələn bir illik müqəddəratımız təyin olunacaq. Bir il bizi nə hadisələr gözləyir Qədir gecəsində. Yavaş-yavaş da Qədir gecəsinə yaxınlaşırıq. Və Allahın rəhmətidir ki, Allah Qədir gecəsini Ramazan ayının sonunda qərar verir. Yəni bu 18 günün 18 gün fürsət verir təmizlənəsən ki, Qədir gecəsinə təmiz daxil olasan. Ona görə axırlarında qərar verir Allah Qədir gecəsini. Allahın bizə xüsusi lütfüdür. Ona görə də bu günlərdə öz səhvlərimizi etiraf eləyək, öz qarşımızda. Qədir gecəsinə daxil olana qədər səhvlərimizi bir-birə etiraf eləyək. Kiminsə haqqı qalıbsa boynumuzda, gedək halallıq alaq cəmaatdan. Cəmaatın haqqı boynumuzda qalmasın. Özümüzlə hesabat aparaq və özümüzü danlayaq. İnsanın özünü danlaması onun Allaha 40 il ibadət eləməsindən üstündür.